Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün Xırdalanın tam mərkəzində 2 saylı, 9 saylı məktəblərə 100 metr məsafədə köhnə bazarın içində 5 mərtəbəli yeni tikili yaşayış binanın 3-cü mərtəbəsində ümumi sayısı 65 kvadrat metrdən ibarət olan 2 otaqlı mənzil çəkib sizə təqdim edirik. Mən arada mənzilin qonaq otağındayım. Belə bir geniş və gözəl qonaq otağı var. Mənzildə kombini xəttləri çəkilib, sistem tam hazır vəziyyətdədir. Divarda sol hissədə TV stent yığılıb. Həqiqətən ölçülər kifayət qədər genişdir. Burada isə mənzilimizin yataq otağıdır. Yataq ölçüləri kifayət qədər genişdir. Ümumi sahəsi 65 kvadratdır. Bu yataq otağından balkona çıxış var. Geniş və tam təmirli belə bir görürsünüz balkonu var. Orada kombin aparat yığılmaq üçün yer nəzərdə tutulub. Mən sizə yataq otağını çəkim bir də təqdim edim. Xırdalanın bu bina çox əla bir yerindədir. Tam mərkəzdir. Məktəblər, bazar və marşrut binaya 50-100 metrdə yerləşir. Burada divara əlavə şkaf yığmaq üçün əlavə yer nəzərdə tutulub. Buyurun. Bura isə mənzilin giriş hissəsidir, seyf qapıdır. Bütün metlaq olan hissələr mənzildə istipoldur. Girişdə solda mətbəxdir. Buyurun. Geniş belə bir mətbəxi var. Burada isə sanuzeldir. Sanuzeldə yer həmçinin istipoldur. Burada duş kabinanın yeri nəzərdə tutulub. 1 kvadratı 1300 manatdan təklif olunur. Xırdalanın tam mərkəzində super təmir 2 otağı mənzil. Real alıcıya təbii ki, mənzilə vaxtdan sonra indirim olunacaq. Sizin də satışda mülkünüz, mənziliniz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda satışla nail olarıq. Kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bizi izləməkdə davam edin. Sağ olun, təşəkkür.